Ağcabədidə mağazadan oğurluq edilib. Ağcabəd rayonunda oğurluq hadisəsi baş verib. Qalan Yusun yerli bürosunun verdiyi xəbərə görə rayon sakini Orxan Rızayev ona məxsus mağazadan naməlum şəxs və ya şəxslər tərəfindən oğurluq edildiyini bildirib. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olunub ki, oğurluq hadisəsini Xəyal Qurbanov törədib. O ilkin ifadəsində törətdiyi əməli etiraf edərək mağazadan gecə saatlarında siqaret və digər əşyalar oğurladığını bildirib. Qurbanov saxlanılaraq İntaqa cəlb olunub faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Atxan niyə deyil? Qurbanov Xəyal. Xəyal? Xəyal. Qurbanov Xəyal. Hə. Bucaqdan oğurluq elədin, hardan uğradın, nə apardın? Dükana girdim, almarket olan dükandan. Ancaq siqaret apardım. Pul lazım idi, pul olmadı, siqaret apardım. Nə vaxt girdin dükana, hardan girdin? Dükana hardas qapısından girdim içəri. Qapını qırdın, girdim. Qapını girdim, qırdım, girdim içəri. Qırdın. Və uğradığım siqaretləri aynı oyunu neynədir? Uğradığım siqaretləri gizlətdim. Gizlətdim sonra. Eləmi? Hə. Gecə idi dükana girəndə? Hə, gecə idi. Tək getdin, olur o? Hə, tək gecəndə. Neçə təbəsin? 89-undur. Bizə də gəl, siqaretlər. Hə, harada gizlətdin? 5 yaşayış binası, 5 mərtəbənin yanında gizlətdim. Çöldə? Hə. Və sonra neynədin? Sonra siqaretlər gəldim, gördüm ki, sər-sər yoxdur orada. Oradan da kimsə oğurluyor? Hə, oradan da kimsə. Oğurlamayıb, bu zibilliyin içində gizləmişdin, harada gizləmişdin? Hə, zibilliyin içində gizləmişdin. Zibilli yığan maşında gəlib aparır. Hə, zibilliyin içində gizləmişsən, zibilli yığan maşında gəlib həmin siqaretlər aparır. Hamısı, zibilli yığan maşında aparır. Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsinin baş müstəntiqi polis mayoru Məmmədov Nizami Ağaoğlu. Nizami Məmmədov, bu oğurluq faktı ilə bağlı məlumat verərsiniz. 12 noyabr 2019-cu il tarixdə Ağcabədi şəhər sakini Rızayev Orxan Həsənoğlu rayon polis şöbəsinə müraciət edərək göstərmişdir ki, 11 noyabr 2019-cu il tarixdən 12 noyabr 2019-cu il tarixə keçən gecə naməlum şəxslər ona məxsus Ağcabədi şəhəri 28 may küçəsində yerləşən Almarket adlı mağazaya daxil olub. Mağazadan ümumi dəyəri 450 manat olan müxtəlif markalı siqaretləri oğurlamışdır. Bununla bağlı tərəfimizdən keçirilmiş istintaq əməliyyat tədbirləri zamanı müəyyən edilmişdir ki, Ağcabədi şəhər sakini əvvəllər məhkum edilmiş Qurbanov Xəyal Etibar oğlu 12 noyabr 2019-cu il tarixdə gecə saat 01 radələrində Ağcabədi şəhər 28 may küçəsində yerləşən Almarket mağazasının qapısını sındırmaq yolu ilə mağazaya daxil olmuş. Mağazadan ümumi dəyəri 450 manat olan müxtəlif markalı siqaretləri gizli üsulla talamışdır. Faktla bağlı tərəfimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsi ilə cinayət işi başlanılıb, ibtidai istintaq davam etdirilir. Çox sağ olun.